Bitkilərə öz yarpaq və çiçəklərini formalaşdırmaq üçün azot, fosfor və karbon kimi elementlər lazımdır. Onlar özlərinə lazım olan xam malı havadan və torpaqdan alırlar. Yaxşı torpaq böyük və güclü bitkilər deməkdir. Bugün fermerlər torpağı münbitləşdirmək üçün ona azot tərkibli kimyəvi birləşmələr verirlər. Bu cür birləşmələr süni gübrələrdir. Bitki, heyvan və insanların azota ehtiyacı var. Çünki onlar zülal sintez edirlər. Hər hansı zülal molekulu hidrogen, oksigen, bəzən kükürd və fosfor, lakin həmişə azot saxlayır. Azot bütün zülalların tərkibinə daxildir. İnsanlar azotu qida vasitəsilə bitki və heyvanlardan alır. Bugün dünya üzrə azot tələbatının təqribən yarısı amoniak hesabına ödənilir. Amoniakın hətta çox kiçik miqdarda belə alınması olduqca çətin başa gəlir. Onu təşkil edən komponentlər təhlükəlidir. Azot boğucu, hidrogen isə yanıcıdır. Sol tərəfdəki şpris azot qazı ilə doldurulub. Sağdakı şprisdə isə bundan 3 dəfə çox həcmdə hidrogen var. Orta hissədə onları dəmir liflər gözləyir. Onların qeyri-adi bir vəzifəsi var. Qarışıq qızdırılır, qazlar isti dəmir liflər üzərindən keçərək qarışırlar. Əgər hər şey gözlənildiyi kimi getsə, amoniak alınacaq. Reaksiya belə baş verir. Bir həcm azot, 3 həcm hidrogenlə reaksiyaya daxil olaraq 2 həcm amoniak əmələ gətirir. Dəmir reaksiyada iştirak etmir. O katalizatordur. Azot və hidrogenin bir-biri ilə birləşməsini təmin edir. İndi isə təcrübənin nəticəsini yoxlamaq vaxtıdır. Reaksiyadan qalan qaz qarışığı indikator üzərindən keçirilir. Əgər reaksiyadan amoniya qalınmış olsa, o göy rənglə boyanacaq. Bəli, təcrübə uğurlu nəticə verib. Tənlik, amoniak əldə etməyin niyə belə çətin olduğunu da izah edir. İki tərəfli oxlar reaksiyanın hər iki istiqamətdə baş verə biləcəyini göstərir. O, dönəmdir. Amoniak parçalanaraq reagentlərə çevrilə bilir. Bu zavod hər gün 800 ton amoniak istehsal etməyə qadirdir. Bu miqdar 7000 futbol stadionu qədər sahəni gübrə ilə təmin etmək üçün kifayətdir. Burada Haber prosesi aparılır. Amoniak almaq üçün əvvəlcə onun komponentlərini əldə etmək lazımdır. Hidrogen və azot. Burada azot əldə olunur. Kənardan çox şey görünməsə də, içəridə çox sadə kompressor havanı sıxaraq azotu digər qazlardan təmizləyir. Gördüyünüz qüllənin daxilində müxtəlif qazlar müxtəlif temperaturda mayeləşir. Bu proses fraksiyalı distillə adlanır. Təqribən yarım kilometr uzaqda isə təbii qazdan hidrogen əldə olunur. Metanın kimyəvi formulu CH4-dür. Onun molekulu 1 karbon və 4 hidrogendən ibarətdir. Hidrogenin əldə olunması metanın su buxarı iştirakında 500 dərəcə selsidə qızdırılması ilə mümkün olur. Bu şəraitdə metan su buxarı ilə reaksiyaya girərək hidrogen və karbon monoksid əmələ gətirir. Nəhayət ki, hidrogen və azot dolu borular yan-yana gəldi. Budur, amoniakın alındığı yer. Zavodun ürəyi. Onu konverter adlandırırlar. Laboratoriyada olduğu kimi konverterin içərisində də dəmir katalizatoru yerləşir. O da istidir. 11 cm qalınlığındakı polad gövdə çox yüksək təzyiqə dözmək üçün nəzərdə tutulub. Çöl tərəfdən gövdə əlavə polad milləri ilə möhkəmləndirilib. Enormous steel bolts hold it together.
Problem burdadır. Çoxlu miqdarda ammoniak ala bilmək üçün yüksək təzyiq və aşağı temperatur lazımdır. Lakin bu halda proses çox vaxt aparır. Ona görə də reaksiya yüksək temperaturda aparılır. Bu prosesin sürətini artırsa da, əmələ gəlmiş ammoniakın parçalanmasına səbəb olur. Bu səbəbdən də prosesdə maksimum çıxma nail olmaq üçün temperatur və təzyiq optimal həddə saxlanılmalıdır. İstehsalın son mərhələsi kompressorun işi ilə başlayır. O, azot və hidrogen qarışığını 200 atmosfer təzyiq altında sıxır. Lakin sıxılma başqa effekt verir. Qarışığın temperaturu 250 dərəcə Selsiyə qədər yüksəlir. Bu, molekulların parçalanmasına səbəb olur. Konverterin daxilində qazları isti dəmir katalizatoru gözləyir. Ammoniak onun səthində əmələ gəlir. Reaksiya eksotermik olduğu üçün məhsulun temperaturu 500 dərəcə Selsiyə qədər qalxır. Bu şəraitdə belə azot və hidrogenin bir qismi reaksiyaya daxil olunur. Beləcə, konverterdən təmiz ammoniak deyil, onun qazlarla qarışığı çıxır. Növbəti mərhələdə qaz qarışığı soyudularaq ammoniak mayeləşdirilir. Reaksiyaya girməmiş azot və hidrogen isə dövri olaraq təkrar konvertera qaytarılır.